Azərbaycanın əməkdar artisti Tunzalə Əliyeva vəfat edib. Ölkəyaz xəbər verir ki, bu barədə teatrşünas Anar Bürcəliyev bildirib. Azərbaycan Respublikasının əməkdar artisti, hər kəsin topuş bacı kimi tanıdığı Tunzalə xanım Əliyeva uzun sürən ağır xəstəlikdən sonra ömrünün 49-cu ilində vəfat edib. Allah rəhmət etsin, ruhu, məkanı cənnət olsun. Amin. Bürcəliyev qeyd edib.